Ölkəmizdə səfərdə olan bir sıra ölkələrin beyin mərkəzlərinin nümayəndələri işğaldan azad edilən ərazilərdə mina təmizləmə işləri ilə tanış olublar. They've lost their home, they've lost their livelihood, very often they've lost members of their family. Bölgədə evindən ayrı düşmüş insanlar geri qayıda bilməlidir. Hansı millətdən olmasından asılı olmayaraq müharibə nəticəsində evini itirmiş bir insan. Bu insanlar evlərini, ailələrini itiriblər. Onların geri qayıtmağı lazımdır. Sadəcə Qarabağda deyil, digər bölgələrdə, hazırki şəraitdə Ukraynanı demək olar. Bunun üçün də düzgün mina xəritələrinə sahib olmaq olduqca vacibdir. Başa düşürəm ki, ermənilər bəzi xəritələr verib, lakin onlar Azərbaycan tərəfinin arzuladığı kimi dəqiq olmayıb. Eyni zamanda rusların Ukraynaya da mina xəritələrini verəcəyini ümid edirəm. One hopes that the Russians will start to provide maps to the Ukrainians. 3, 2, 1, 0. Daha sonra qonaqlar Türk dünyasının mədəniyyət paytaxtı Şuşada Cənubi Qafqaz İnkişaf və Əməkdaşlıq adlı beynəlxalq foruma qatılıblar. İştirakçılar regionda dayanıqlı sülhün bərqərar edilməsini və regional kommunikasiyaların açılması imkanlarını müzakirə ediblər. Hazırda Şuşada Cənubi Qafqazda İnkişaf və Əməkdaşlıq adlı beynəlxalq forumun açılış mərasimi keçirilir. 2 gün ərzində keçiriləcək mərasimdə dünyanın 24 ölkəsindən 40-dan çox beynəlxalq ekspertlər, təhlükəsizlik ekspertləri və nüfuzlu universitetlərin professorları iştirak edir. Onlar Cənubi Qafqazda təhlükəsizliyin təminatı barədə öz fikirlərini bildirəcəklər və burada aparılacaq fikir mübadiləsində Şuşanın Cənubi Qafqazın təhlükəsizlik dialoqunda yeni bir mərkəz olacağı düşünülür. Tədbirdə çıxış edən prezidentin köməkçisi Hikmət Hacıyev Azərbaycanın mövqeyini bir daha bəyan edib. Azərbaycan also proposed to have integrated model. Azərbaycan Cənubi Qafqazın inteqrasiyalı modelini təklif edib. Hazırda region çox dağınıqdır. Ona görə də insanlar arasında daha çox əlaqələr, daha çox təmas qurmaq lazımdır. Biz buna hazırıq. İndi top Ermənistandadır. Azərbaycanın Ermənistana əsas mesajı ərazi bütövlüyü və suverenliyinin tanınmasıdır. Danışıqlarda digər mühüm məqam kommunikasiyaların açılmasıdır. Orta dəhliz yeni reallıqda xüsusi əhəmiyyət kəsb edir. Ermənistan bunun bir hissəsi ola bilərmi? Əlbəttə ki, hə. Amma biz Ermənistanın qərar verməsini gözləyə bilmərik. Ona görə də Azərbaycan İranla danışıqlar aparıb və paralel nəqliyyat marşrutunun qurulması imkanları barədə razılığa gəlib. Qeyd edək ki, forum Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzi və ADA Universitetinin təşkilatçılığı ilə keçirilir.